Nərdaranda yerləşən tarixi hamam tullantıların altında qalmaqdan xilas edilib. Ümumiyyətlə, son günlər bəzi abidələrin laqeydliyimizin qurbanına çevrilməsinin şahidi oluruq. Onların qorunması üçün dövlət bir sıra addımlar atır. Bəs biz vətəndaşlar bəzən bu abidələri niyə görə məhv və məhkum edirik? Əməkdaşımız Nuray Mustafa'nın araşdırması. Bura Nardaran sakinlerinin bir zaman istifadə etdiyi tarixi Hacı Abbas hamamıdır. Ərazi tullantılardan demək olar ki seçilmirdi. Bu səbəbdən də tarixi tikilinin ətrafında təmizlik işlərinə artıq başlanılıb. Bundan sonraki mərhələdə isə hamam ərazisində təmir bərpa işlərinin həyata keçirilməsi planlaşdırılır. Bu kadrlar Nardaranın 26 tarixi abidəsindən biri olan Hacı Abbas hamamındandır. Sakinlərin sözlərinə görə tarixi 17-ci əsrə gedib çıxan abidə kəndin 4 tarixi hamamından biridir. Yerli əhəmiyyətli tarix memarlıq abidəsi kimi dövlət qeydiyyatına götürülən tikili dəfələrlə tullantılardan təmizlənsə də eyni hallar yenidən təkrarlanıb. Sakinlər abidənin zibilxanaya çevrilməsinin yaxınlıqda tullantılar üçün qutuların olmaması ilə izah edirdilər. Bu səbəbdən əraziyə yaxın yerdə zibil qutular da qoyulacaq. Bugün gördüyümüz bu məscid dünənin bugünün işidir. Deyərdim ki, bəlkə bu 50 ilin bundan qabaqçının tullantılardır ki, bugün buradan təmizlənibdir və biz bunları qorumalıyıq. Bundan bu yana biz kənd sakinləri gərək bu tarixi abidəyə özümüz nəzarət eləyək. Diqqət yetiriləndən sonra istər dövlət səviyyəsində adiyyat orqanlar ki, diqqət yetirir inşallah və kənd cəmaatı da məsuliyyət hiss eləyir. Mən inanıram ki, bundan bu yana nəinki bura zibil atarlar. Bura gözəl olar. Son vaxtlar Nardaranla yanaşı bir sıra kənd və qəsəbələrdə tarixən mövcud olan hamam, qala, ev, müxtəlif abidələrin dağıdılmasının və ya tullantıların qurbanına çevrilməsinin şahidi oluruq. Maşdağa qum hamamı, Suraxanı, Müzəffərovdanı bunlardan sadəcə ikisidir. Hazırda həmin ərazilərdə də aidiyyatı qurumlar tərəfindən təmizlik işləri aparılsa da, sonrakı mərhələdə əsas məsuliyyət vətəndaşların üzərinə düşür. Abidələrin ətrafına qoyulan lövhələr də yerindən götürülür. Bəzi hallarda abidələrin üzərinə müxtəlif yazıların yazıldığının da şahidi oluruq. Bu istiqamətdə vətəndaşlarla maarifləndirici söhbətlər aparılır. Onlara abidələrə xətər yetirdiklərinə görə məsuliyyət daşıdıqları izah olunur. Hər daşının altında bir tarix yatan belə abidələr keçmişimizdən xəbər verdiyindən onların qorunması da vacib məsələdir. Necə qoruya bilərik? Sualını isə mütəxəssis fikri ilə cavab tapmağa çalışdıq. Tarixi abidələrinin qorunması işi və onların öz balalarımıza, gələcək nəsillərə çatdırılması bizim özümüzdən asılıdır. Hər kəs ki, yaşadığı məhəllədə yerləşən məscid olsun, üzdə olan yerüstü abidələrimizi qorumaq və qorumağın da ən düzgün yolu onun təmiz saxlanılmasıdır. Bütün hallarda baş verənlər onu təsdiqləyir ki, abidələrin mühafizəsi tarixin qalıqlarını zaman keçdikcə səhifələrdən silməyə gətirib çıxarır. Belə olan halda bütün zərbələr xalqın yaddaşına dəyir. Bir rayonun tarixini canlandıran, onun keçmişini əks etdirən hər kərpicin belə öz yerindən qoparaq düşməsi mənəvi dəyərlərimiz adlanan sistemə təsirsiz ötüşmür. Bu səbəbdən tariximizi, mədəniyyətimizi, milli mənəvi kimliyimizi göz görə-görə məhv etməyək. Nuray Mustafa, Urfan Əliyev, Xəbərlər.